Ukraynada mövcud vəziyyətlə əlaqədar Ukrayna tərəfinin Azərbaycana müraciəti əsasında elektrik avadanlıqlardan ibarət humanitar yardım bugün Ukraynaya yollanır və qeyd etmək yerinə düşər ki, bu yardım 52 tona yaxındır və 4 tır vasitəsilə göndəriləcək. Növbəti günlərdə isə bu proses tamamlanacaq. Belə ki, 1 milyon manatdan artıq ümumi dəyəri olan yardım Ukraynaya çatdırılacaq. Ukraynanın böhranlı və çətin ağrılı günlərində yenə də Azərbaycan dost Ukrayna xalqının yanındadır. Biz növbəti humanitar yardımı göndəririk Ukrayna xalqına. Bilirsiniz ki, baş vermiş hadisələr nəticəsində Ukraynanın infrastrukturuna çox ciddi zərər deymişdir. Və bu baxımdan Ukraynanın ərazilərində enerji təminatında çox ciddi problemlər yaşanır. Bu məqsədlə Azərbaycan dövləti elektrik avadanlıqlarından ibarət növbəti yardımı göndərir. Azərenerji Səhmdar Cəmiyyəti tərəfindən bugün həmin yardımda 45 güc transformatoru və 50 generator göndərilir. Ümumi dəyəri 1 milyon 422 manat və çəkisi 52 ton olan bu yardım, bunun ilk hissəsi bu günləri göndərilir. Növbəti isə yaxın günlərdə yola salınacaqdır. Ukrayna xalqına biz tezliklə sülhün bərqərar olmasını arzulayırıq və bu yardımlar mütəmadi olaraq göstəriləcəkdir.